Hər vaxtınız xeyirli olsun. Bugün Instagramda tez-tez önümüzə çıxan bu cür paylaşımları necə hazırlamaq olar? Ondan bəhs edəcəm. Bunu bir çox proqramlarla həyata keçirmək olar, amma məncə ən yaxşısı Adobe Illustrator'dur. Əvvəlcə nesini ən şəkil paylaşacağımızı dəqiqləşdirək. Yəni, əlimizdə olan məlumatın və yaxud şəkillərin nesidən səhifəyə yerləşəcəyini bilmək lazımdır. Məsəl üçün, mənim öz paylaşımım üçün 8 səhifəyə ehtiyacım var. Yeni bir fayl yaradırıq. Ölçüləri 1080 piksel və kvadrat şəkildə olmalıdır. Artboardların, yəni lövhələrin sayını isə 8 edirəm. Daha sonra aşağı inib daha çox ayarları görmək istəyirəm. Burada lövhələrin soldan sağa düzülməsini və arasındakı boşluğun 0 piksel olmasını seçəndən sonra faylı yaradıram və artıq paylaşım hazırlamağa başlaya bilərəm. İşimiz bitəndən sonra bunları yaddaşda saxlamaq lazımdır. Burada hansı lövhəyə toxunsanız onu seçmiş olursunuz, yəni o lövhə yaddaşda saxlanır. İstədiyim lövhəni seçirəm və bir dəfə toxunanda kənarların qara olduğunu gördüm. İndi klaviaturadan Shift, Ctrl, Alt və S düymələrini basıram və şəkili yaddaşda saxlayıram. Hamısını sırayla yazandan sonra paylaşımda da sırayla seçirəm. Və artıq hər şey hazırdır. Bugünlük məndən bu qədər. Hər birinizə xoş paylaşımlar.